Bismillahirrahmanirrahim. Allahumma celle veliyyekel ferac. Aziz ve hürmetli dini bacı kardeşlerimiz, selam aleyküm. Allah'a şükürler olsun. Yine bize bir fırsat yarandı ki siz aziz ve hürmetli tamaşaçıların kulluğuna çatıp ve intizar verilişini siz azizlere təqdim edek. Hatırınızda olsa, geçen verilişimizde İmam Zaman Aleyhisselam'ın varlık felsefesine ülema ve bilicilerin bakımından bir nezer saldık. Bugün de bu mövzunu devam ettirecek. Bir kısa aradan sonra ekspertimizle beraber siz azizlerin kulluğunda olacağım inşallah. Bizden ayrılmayın lütfen. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bizden olduğunuz için teşekkür ederim aziz ve hürmetli dostlar. Bizim bugünkü konağımız ve ekspertimiz Cenab-ı Cetül İslam ve Müslümin Necafidirler. Hacı, selamun aleyküm, hoş gelmişsiniz. Selamun aleyküm, selam aleyküm aziz edirəm həm sizin xidmət sizə həm. Aziz bazı kardeşlerimiz ki, tamaşasıdırlar, onların da xidmətindən selam aziz edirəm. Ve Allah'tan istəyirəm ki, İmam-ı Zaman aleyhisselamın zuhurinde təcil eləyə. Amin yarabbim. Ve bizler de o bazı cevarın köməklərindən və yaru ənsarından qərar edin. İnşallah, inşallah. Hacı Ağay Necafi, biz geçen verilişte Cenab Hüccetül İslam ve Müslümin Ahmet Pur'la beraber biliciler ve ulemanın İmam-ı Zaman Aleyhisselam'ın mövqeyine ve varlık felsefesine oldukları nezerlerine bir bakış saldık. Bugün de icazə verseniz elə bu mövzunu devam ettirerek. Birinci sualım budur ki, aya bu ulemanın ve bu bilicilerin hamısının nezeri İmam-ı Zaman Aleyhisselam'ın varlık felsefesinde birgedir ya yok? Bəli, Bismillahirrahmanirrahim, la havle ve la kuvvete illa billahil aliyyil azim. Tamamı alimler, elbette kelime icma bir kelimedir lügat-ı arabda. Ki bunun mənası budur ki, tamamı adamlar cəm olalar, hamısının nəzəri əgər bir şey olsa, deyirlər ki, bu şeyin üstündə mərdumun icması var. Müttəfiqən bir nəzərləri var. Müttəfiqən bir nəzərləri var. İcma yəni müttəfiq olmaqlıq. İcma əgər çoxluq ola, deyirlər ki, çox adam əgər bir şeyə ittifak eləsə, o haqdır, bu qələtdir. Biz bunu kabul eləmirik. Bəran ki, elan Məsihiyyət müsəlmanlardan çoxdur. Onda gerek mərdum deyilir. Çün Məsihlər çoxdurlar, pəs onlar haqdırlar. Çoxluq nişaneye haqqilik deyil. Müttəfiq olmaqla qəcər deyəsən ki, əqidədə tamam alimler müttəfiqdirlər. Bu da səhihdir. Bəran ki, həm şiə alimlerin içində, həm sünni alimlerin içində etiqadi cəhətdən ixtilafat var. Amma o iki müttəfiq olalar və biz eləyə bilək ona istinad eləyə, o müttəfiq olmaqlıq və bir yerə yığışmaqlıqdır ki, o bir yerə yığışırıb və müttəfiq olmaqlıq Peyğəmbərin və ya imamın yeryüzünün, hüccətinin, qolun və sözün bizə yetirə bilər. Bu İslam baxımından. Bu İslam baxımındandır. İndi bu icma, bu icma və bu müttəfiq olmaqlıq, əgər bir nəfərin də əlindən bizim əlimizə yetişə, yani bir nəfər əgər bizə deyə və biz mütməyin olaq ki, bu söz Peyğəmbərindir, ya 10 nəfər bizə deyə, ya 100 nəfər bizə deyə, vaxtı ki, Peyğəmbərin sözün bizə yetirdi, bu höccətdir İslam baxışından və bir cür bir icma, ərz edeyim ki, mordi nəzərdir, qəbul olmalıdır, hətta şəri əhqamında mordində müçtehidlərimiz, fəqihlərimiz elə bu icmiya əsər quzardılar. Yaxşı. İndi bəs İmam-ı Zaman Aleyhisselam barəsində bu icma ya bir birlik necədir? Yəni ulemanın bilicilərin nəzərləri bu barədə necədir? Bəli, İmam-ı Zaman Aleyhisselamın muridində bu tərifi ki ərz elədim müttəfiq olmaqlıqdan
Bu sözü məlumdur. Buna xatir ki, vaxtı tarixə və rivayətləri ki, bizə Peyğəmbərdən yetişib, ya Əimmi Məsumin əleyhissalamdan yetişibdir, məxsusən əhadisi nəbəvi, əhadisi Peyğəmbər. Çünki Peyğəmbər bir şəxsiyyətdir ki, tamamı firqahayı İslamı müttəfiqən qəbul edirlər də Peyğəmbəri. Də tamamı firqahayı İslamının Peyğəmbəridirlər, məxsusən Peyğəmbərin zamanında. Ki, xodi Peyğəmbər hədistə buyurubdur ki, bir dənə mənim oğlum olacaqdı nəsli Fatimiyyə Zəhra salamullahi aleyhadan və fərzəndani İmam Hüseyin, İmam Hüseyin aleyhissalamın balalarından. Bir dənə oğlum olacaq ki, 12-ci höccətdi yer üzündə və dünyanı ədl o dad ilə dolduracaq, ondan sonra ki, dünya zulmü zorundan dola. Yəni, bu ki, rivayətin mənbəyini referensində buyurə bilərsiniz, hardan? Bəli, mən bunun mənbəyini də ərz edəcəyəm. Həm şiələr nəql ediblər bu mənanı, həm sünni alimlər nəql ediblər. İcma ki deyirik biz, yəni həm şiələr və həm sünnilər müttəfiqən bu sözü deyiblər. Hətta zamanı Peyğəmbərdə onlar ki, iddiai xilafətləri var idi. Hətta onlar da bu rivayətləri nəql ediblər. Hətta onlar ki, ərz edim ki, Peyğəmbərin öz familiyalarındandır və Peyğəmbərlə nəzdişdilər, rəftamətləri var, onlar da nəql ediblər. Peyğəmbərin xanımları da nəql ediblər. Nəql edənlərdən məsələn biri Bəni Haşimdən. Bəni Haşimdən ki, Peyğəmbərin qəbiləsidir. Abbas ibn Əbdülmuttalib. Peyğəmbərin əmisi. Nəql edib bunu. Abdullah ibn Abbas nəql edibdir. Abdullah ibn Cəfər Təyyar nəql edibdir. Və qeyri Bəni Haşimdən ki, səhabə idilər, Səlman nəql edib, Əbu Zər nəql edib, Əmmar nəql edib, Yasir nəql edib ki, bunların əzəmətləri məlumdur tamamı müsəlmanların yanında. Cabir ibn Abdullah Ənsari nəql edib, Huzeyfət ibn Yaman nəql edib. O adamlardan ki, iddiai xilafətləri vardı, manəndə Ömər ibn Xəttab, Osman ibn Əfan. Bunlar da nəql ediblər bu rivayətlər. Bu şəxslər hamısı Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında yaşayıblar. Yaşayıblar. Və Peyğəmbərin öz mübarək dilindən bu sözləri eşidib. Bu sözləri eşidiblər və nəql ediblər. Cənab Necafi, icazə versəniz, biz bir qısa sujetə baxıb, qayıdaq və söhbətə davam edək. Buyurun, lütfən. Mənim ağam. Uzun illərdir cümə sübhləri nüdbə duası oxuyaraq, göz yaşları axıdaraq yolunu gözləyirəm. Qəmgin qürubunda isə səmavi zümzümə edirəm və ağlayıram. Gəl, yanında dincəlim. Ağlaşaq yaz bulutları kimi. Bilirəm, bir gün gələcəksən. Köçəri durnaları istirabdan qutaracaq, onları sakitləşdirəcəksən. Artıq göz yaşlarıma mani ola bilmirəm. Onları ehtiyaclı səccadəmə axıdıram. Çünki göz yaşları duanın qəbul olunmasına təsdiqdir. Ey İsmət Zülalı, günah oddur, canımda şövlələnir. İman günah burulğanına düşməmişkən gəl. Ey amallarımın son məqsədi, geri qayıt canımın sevimlisi. Könlümə rəhbər sənsən, göstər özünü. Yol göstərən sənsən, həm dərd, həm də dərman sənsən. Həm ruh, həm də reyhan sənsən. Vilayət sənin haqqındır, imamət sənin ənənəndir. Bizə cəzalar qarşısında şəfayət elə, ey ümmətin şəfacısı. Gəl, ey sonuncu şəms və züha, gəl. Geri qayıt, ey bizim ümid yerimiz. Hörmətli dostlar, təşəkkür edirəm bizdən qaldığınız üçün.
söhbətlərimizi Höccətül İslam vəl Müslimin Nəcəfi ilə davam etdiririk. Hacı, siz söhbətlərinizdə buyururdunuz ki, kimlər İmam Məhdi əleyhissalamın barəsində sünnət baxımından peyğəmbərin dilindən rivayətlər və söhbətlər ediblər. Onları lütfən davam etdirin. Müttəfiqdirlər. O raviləri ki, saydım mən. Bəli. Hətta onları ki, iddiai xilafətləri vardı, misli Ömər ibn Xəttab, ya Osman ibn Əfhan, ya Əbdürrəhman ibn Əvf. Bunlar o yekə adamlar idilər zamanı peyğəmbərdə ki, hətta bunların da iddiai xilafətləri vardı. Əcərçi xəlif olamayıbdılar bunlar. Ya Təlhət ibn Əbdullah, Əbdullah Ömər, Əbdullah ibn Əmr As və hətta Peyğəmbərin xanımları misli Ümmü Sələmə, Ayşə və Ümmü Həbibə də nəql eləyibdilər bu rivayəti Peyğəmbərdən ki, Peyğəmbər buyurubdur ki, Zəhranın nəslindən, oğlum Hüseynin balalarından, 12-cisi, 9-cu İmam Hüseynin balalarından, 12-cü Höccət-i Pərvərdigar-ı Aləm yer üzündə ki, zuhur eləyəcəkdir. Bu icmaən, icmaən və müttəfiqən tamamı İslami firqələrin alimləri bu sözü nəql edibdilər. Cənab Nəcəf, biz tarixdə şahid oluruq ki, Əməvilər hakim olandan sonra bu dünya pərəstilik və dünyaya üz gətirmək üçün bəzi rivayətləri saxtakarcasına dəyişiblər. Yəni, hətta bəzi yerlərdə bunları yalan şəkildə nəql eləyiblər. Biz necə inana bilərik bu rivayətlər, bu dəyişikliklərdən əmanda qalıblar? Bəli, cavab roşəndir. İki dənə cavab ərz edirəm sizin xidmətinizə. Yəni, iki cəhətdən bu suala cavab verməyirlər. Biri budur ki, hər adamın öz içərisindən, hər adamın öz içərisindən və qəlbindən, qəlbən və batinən insanlar kəmal tələbdirlər. İstəyirlər ki, mənəvi cəhətdən rüşd eləyələr. Bu mənəvi cəhətdən rüşd eləməkli, həqiqət-i vücudi İmam-ı Zəman əleyhissəlamə etiqadı olmaqlıq özü üçün, həqiqətən bir kəmaldir və mənəvi cəhətdən insanı aparar üstə, üçün bərəkatı vardır. İmam-ı Zəman əleyhissəlamın vücuduna mütəqid olmaq və müntəzir olmaqlığın bərəkatı var. Üçün bu bərəkat vardır və insanı mənəvi cəhətdən aparar üstə, bu cəhətdən... Yəni, insanın vücuduna bərəkət verir. Bərəkət verir. Bu, əz nəzəri vücudi və qəlbi insanda nəhufdədir və hər insan bu gizlini qəbul edir. Yəni, bu vücdanən insanların öz kəmal xahlıqları ilə əcin olub, bir olub və adamlar bunu qəbul edirlər. Bunu heç kəs əlaqəməndir, deyir ki, dana. Bəran ki, insanın vücudindədir bu. Amma 2-ci cəhətdən, o hökumətlər iki hədisləri cəl edirdilər və ya adamlar tuturdular, pul verirdilər, pullar xərc edirdilər, hədisləri təqir verirdilər ya bir də saxtəci hədislər özlərindən cürcüyürdülər. Hədis sürdürdülər. Əslən, bəzi adamlar vardılar, özlərindən hədis sürdürdülər. Məsli, Əbu Hureyrə ki, hədislər sürdürübdür və varid edibdir. Lab aşardır bəzi hədislərinin düzəlməkliyi ki, bu iki özündən sürdürüb və Peyğəmbərin dər məlumdir. Bunu ta İmam-ı Zamanın mordunda olan hədislərə əl verməyiblər. Nə təhcə əl verməyiblər? Bəlkə onlar bərayin ki, istifadə eləyələr, su istifadə eləyələr. Hədislər ki, dər mordi Həzrət Höccət Əleyhisselam, İmam Zəman Əleyhisselam mordində nə təhcəl verməyiblər, bəlkə onları özlərdə nəql ediblər o xəlifələr, hətta bəziləri adların məhdi qoyubdular. Ta mərdumun zəhnində bu tədai ola ki, bu məhdi elə həmin o məhdidir ki, axirə zamanda gələcəkdir. Yəni, səy eləyibdilər ki, bu hədislərin, bu hədisləri ki, İmam Zəmanın mordindədir, bunlardan su istifadə eləyələ, amma beynindən aparmayalar. Və 3-cü cəhətdən ki, beynindən aparmayıblar budur ki, o qədər bu hədislərdən çox deyibdilər. Ki, əlbəttə öz istifadələrini eləsinlər. Onlar öz istifadələrinə görə. Və 3-cü cəhətdən ki, o qədər çox deyilibdir bu hədislər. Bir nəfər, iki nəfər, beş nəfər, on nəfər deyir. O qədər adamlar bu hədisləri nəql edibdir ki, bunları beynindən aparmaqlıq, görübdilər ki, əgər bunları istəyələ beynindən apararlar, mərdum biləcəkdilər ki, bunlar yalan deyirlər.
Vaxtı bildirlər yalan deyirlər, mərdum bunların dövrəsindən dağılacaq. Bəran ki, özlərinin naməşru hökumətlərinə məşruiyyət bağışlayalar, deyirlər ki, bizim hökumətimiz haqqdır. Fəlizə İmam-ı Zaman Əl-Əsəm Mordun'da olan rivayətlərlə işlər olmuyor. Çox gözəl. Çünki əl vırsaydılar, mərdum bilərdi. Çox gözəl. Hacı Ayn Nəcəfi, mən istirdim çox qısa bir cümlədə Əhl-i Beytin olan Əhl-i Beytin nəzərini İmam-ı Zaman haqqında ona bir işarəz olsun. Amma vaxtımız yoxdur. İnşallah gələn verilişlərdə bu haqda danışaraq. Əgər qısa eləyə bilərsiniz, bu barədə bir söhbət eləyərsiniz, təşəkkür edərəm. Balaca arz edirəm bu qısa. Əhl-i Beyt əleyhümussalam o adamlardılar. Biz Əhl-i Beyt o adamlara deyirik ki, Quran sərahətlə onların paşlıqlarına ayət gətirib. Quran sərahətlə deyir ki, bunlar paşlılar. Ayə-i innəmə yuridullah liyuzhibə ənkumul ricsə əhləl beyt və yutəhirəkum tədhirə. Bu ayə-i şərifəni pərverdiq olan Suriyyə əhzabda ayə-i 33-cü ayədir. Əhzabın 33-cü ayəsidir. Bu ayə ki, nazil olubdur Ümmü Sələmənin önündə, bu ayə dərmolid əhl-i beyt əleyhümussalamdır. Əhl-i beyt o adamlardırlar ki, onlar məsumdurlar, onların nisbətləri vardır. Əhl-i beyt o adamlardırlar ki, Quran təsrih edir, o adamlardırlar ki, misli Həzrəti Zəhra ola, misli İmam-ı Həsən-i Müstəba, misli İmam-ı Hüseyin, misli Həzrəti Əmir əleyhissalam. Bu ayə və hətta hədis-i Səqəlin Peyğəmbərdən ki, nəql olubdur, hədis-i Səqəlin Əhl-i beyt əleyhümussalamın mordindədir, yəni bunların mordindədir ki, bunların biri də İmam-ı Zaman əleyhissalamdır. Hacı, çox təşəkkür edirəm. İcazə versəniz, bir gözəl şeir İmam-ı Zaman haqqında eşidək, sonra qayıdıb sizin sözlərin davamına qulaqsaq. İnşallah. Bizdən ayrılmayın. Gün ki yorğun savalan zirvəsinə daldalanır, aləmin miskili quyal sinən üstə qalanır. Sən ki yoxsan, xiyalındır ki çəkinmir görüşə, o görür sinəm içində necə qəm dalgalanır. Nədir axşam çağının sirri xuda uyal görəsən ki, şafaq rəngi qızardıqca könül parçalanır. Bu gecə kaş ki, ay 14 gecəlik olmaya kaş, ay olanda axı səbrim daşır əddən calanır. Gündəlikdən qutaranda gecə asudə çağı, ondaki aləmi yüngülcə xiyalın dolanır. Nə olar şiələrinlə evinə baş çəkəsən, görəsən sevgi odunda necə bir xəstə yanır. Nə olar şiələrinlə evinə baş çəkəsən, görəsən sevgi odunda necə bir xəstə yanır. Nədən alqışlamadın bülbülə sevda zədəni, sən ki gördün də şəmal qəflərə düşdür. Təşəkkür edirəm əməkdaşlarımdan bu gözəl sujet üçün. Hacı Ayn Nəcəfi, xahiş edirəm o Əhl-i Beyt haqqında danışdığınız sözə davam edin. Bəli. Ayə tətir ki, dər mord Əhl-i Beyt əleyhümussalamdır. Çün xoda ayə tətirdə ki, Əhl-i Beyti saymır bir-bir. Əli əleyhissalam buyurur ki, Ümmü Sələmənin önündə vəxti bu ayə nazil oldu. Mən Peyğəmbərdən sual elədim ki, ya Rəsuləllah, Əhl-i Beyt kimdir? Peyğəmbər üzün tutdu mənə, buyurdu, ya Əli, biri sənsən. Biri balalarım Həsən və Hüseyn idi. Biri Əli ibn Hüseyn idi. Biri Muhamməd ibn Əli idi. Biri Cəfər ibn Muhamməd idi. Həzrət bir cür adların saydı, ta yetişdi 12 mincisinə, 12 mincisinin adını demədi. Yəni bu 12 imamın adı sayıldı. 12-dən imamın bir-bir adın Peyğəmbər saydı. Əli əleyhissalam buyurur mənə, dedi ki, bunlar bir-birlərinin dalısıyacaq gələcəkdilər. Bunlar məsum balalarımdılar mənim, özlərdə məsumdular.
Özlər də imamdılar. Bunlar gələcəklər. Məsum, yəni günahsız. Yəni günahsız. Heç vaxt günah eləməz. Fikri günah da eləməz məsum. Bunlar gələcəklər. Axirə mincisi İmam-ı Zamandır. Adı mənim adımdan, kunyası mənim kunyamdan. Və zuhur eləyər, dünyanı ədl-u dadlan doldurlar. Ali aleyhisselam buyurur ki, Peyğəmbər əhl-i beyti vəxti məni elədi ki, əhl-i beyt kimdir? Məni elədi bu 12 nəfər, 12 dənə imama. Buyurdu ki, qeyr az özü və Fatimeyi Zəhra salamullahi aleyha, ki onlar məsumdular. Həzrət buyurdu ki, məndən sonra 12 dənə xəlifə gələcəkdir, 12 dənə imam gələcək ki, əvvəli ya Ali sənsən və axəri Həzrət Hüccət aleyhisselamdır ki, bir qeybət tutulanıdan sonra zuhur eləyər və dünyanı ədl-u dadından doldurar. Əhl-i beyt Peyğəmbərin nəzərindən budur. Əhl-i beytin nəzərindən İmam-ı Zaman aleyhisselamın Muridində rivayəti ki, lab mühümmütərin rivayətdir mənim nəzərimə, lab müvəssəqtərindir. Bəray inci şəni nüzulu bu ayı şərifədə Əli aleyhisselamdan nəql ediblər bu rivayəti və ravisi də çox müvəssəqdir ki, arz edeyim ki, Əhl-i Beyt aleyhümussalam, yəni bunlar və dərbordi İmam-ı Zaman əgər desəz bu ayənin nə əsəri vardır, arz edirəm ki, bu ayənin əsəri odur ki, 12.000-ci nəfər mərbut be bu ayə İmam-ı Zaman aleyhisselamdır ki, inşallah zülür edir. Səccad aleyhisselam buyurur, övladımızın qeybi dövründə vilayətimizə söykənən şəxsə Allah Taala Ühüd və Bədr döyüşlərində qətlə yetirilən 1000 şəhidin əcrini verər. Hacı Necafi, yəni bu Əhl-i Beyt ki, siz onları təqdim etdiniz, kimdirlər? Bunlar hamısı birlikdə bu Peyğəmbərdən rivayət olunmuş sözü hamısı təyid edirlər İmam-ı Zaman haqqında. Bəli, hamısı təyid ediblər. Bir-bir hamısı da deyiblər. Mən bunları ki, Peyğəmbərdən ərz edirəm, bir xatirin ki, tamamı firqəhayı İslami Peyğəmbərin nübüvvətin qəbul edir, Peyğəmbərin hədisini oxuyuruq. Və illa əymi məsumun aleyhissalamdan ki, bu hədislər çoxdur. Xod əmir al-mumininlən ya İmam Həsəndən hədis var, İmam Hüseyin aleyhissalamdan rivayət var, İmam Sadıq aleyhissalamdan ki, rivayət hayı mütəəddid. İmam Zaman aleyhissalamın muridində vardır ki, ərz elədim birini ərz eləmişəm sizin bu bərnaməzdə ki, İmam-ı Sadıq aleyhisselam əyağa durur bir ehtiramı İmam-ı Zaman aleyhisselam və arzu edir. Mübarək əllərin başlarına qoydur. Mübarək əllərin aparır başına və əyağına durur. Adının əyağına durur. Və deyir, Allah eləyədi, ey kaş, deyir, ey kaş, mən onun zamanında zindəcanlıq eləyədim və onun doğranı hökumətini görəydim. Həzrət orada tərif-i tosif eləyir. Bir tosifat işi eləyir hökuməti İmam-ı Zaman aleyhissalam. İmam-ı Sadıq aleyhissalam. Buyurur ki, o zaman bir hökumət eləyər ki, o hökumətdə zərri zülm bir nəfərə mütəsəbbür olmaz. Və arzu edirlər ki, kaş özləri o hökumətin kölgəsində yaşayaydı. Kölgəsində yaşayaydı. Çox təşəkkür edirəm. Çox sağ olun, cənab Nəcəfi. Bizim verilişdə iştirak etdiyiniz üçün çox təşəkkür edirəm. İnşallah gələn verilişlərimizdə də sizin qulluğunuzda olacaq inşallah. Hörmətli dostlar, sizdən də təşəkkür edirəm bizimlə qaldığınız üçün və arzu edirəm ki, bizim bugünkü verilişimiz sizin üçün faydalı olmuş olsun. Gələn görüşə qədər sağ olun, sağlıqla qalın. Hardasan Zəhranın məzlum balası? Hardasan ağa? Gələn qədəmlər və qurban olum ağa. Cümləmiz keçdi yenə, oldu qurub. Ayrılıq qalib olub biz məxlub. Gələcək, gələcək. Gələcək bir gün o Zəhra balası, dolacaq Məkkə-Mədinə arası.
İmam zaman deyir, mənim yolumu tək cümədə olanda gözləməyin. Səhər oldu deyin, axşam ağam gələcək. Axşam oldu deyin, səhər ağam gələcək. Necə balaca uşaq dədə yolu gözləyər gecə gündüz. Axşam gələr, səhər gələr. Ağa deyir, şiyələrim, aşıqlarım da yolumu belə gözləsin.